Həqiqətən də Azərbaycan hakimiyyətinin elədikləri çox absurd, məntiqlə başa düşülməsi çətin olan hərəkətlərdir. Öz ölkən olmaya, kənardan durub baxıb güləsən. Amma bizim ölkəmiz olduğuna görə bəlkə də ağlamalıdır. Azərbaycan xalqı bu qədər dəhşətli çətinliklər içində yaşayır. Ölkədə milyonlarla insan səfalət içində, hələ indiki vəziyyətdə belə Rusiya o cür qaynar savaşın içindədir. Həyat səviyyəsi iki dəfə aşağı düşüb. İnsanları şüşədən, bazardan tutub müharibəyə aparırlar. Bu vəziyyətdə də hər il 100 mindən artıq insan Rusiyaya üst tutur, bir tikə çörək qazanmaqdan ötürü. Azərbaycanda əhaliyə belə bir vəziyyət yaradıblar. İnsanların kütləvi şəkildə 50 müavinətini əlindən alırlar. Pensiyadan məhrum edirlər. Uşaq pulu vermirlər. İş yerləri açmırlar. Maaşları artırmırlar. İnsanlara zülm edirlər və Azərbaycana rəhbərlik edənlər böyük dövlətçilik iddiasına düşüblər. İndi güya ki, bunlar dünyada nizam yaradacaqlar. Güya ki, bunlar böyük dövlətlərə güc nümayiş etdirəcəklər. Bəli, tamamilə haqlısınız. Bir müddət bu girişiblər Yeni Kaledoniya məsələsinə. Bu, Fransanın bir parçası olan bu ərazidə bunu artıq sosial şəbəkə fəalları paylaşıblar. Bilirsiniz, mən YouTube-un auditoriyasının böyük olduğunu nəzərə alıb onu bir daha vurğulamaq istəyirəm. Həmin Yeni Kaledoniyada deməli, minimum əmək haqqı 1645 avro və ya bizim manata çevirəndə 2975 manatdır. Azərbaycanda 345 manat. İndi deməli, 345 manat minimum əmək haqqı verən İlham Əliyev hökuməti Yeni Kaledoniyanın hüquqlarını qoruyur. Absurda baxırsınız, az qala 10 dəfə buradan həyat səviyyəsi yüksəkdir. İndi Azərbaycan rəhbərliyi oranın hüquqlarını qoruyur. Orada nə var, nə var, necə eləyiblərsə bir-iki yerdə Azərbaycanın bayrağını saxlayıblar orada. Sakit okeanda, Avstraliyadan da bir xeyli o tərəfdə, okeanın dərinliklərində Azərbaycanın hansı maraqları var? Bəs bu boyda dövləti sən Azərbaycana düşmən eləyəndə bilmirsən ki, o bütün platformalarda sənin düşməninə kömək eləyəcək, Azərbaycan üçün əlavə problemlər yaradacaq. İndi də ada dövlətlərə himayədar tapılıb. 30-a qədər ada dövlət var. Bəli, ada dövlətlərin müəyyən bir iqlimlə bağlı problemləri var. Okean suyunun qalxmasının nəticəsində onlarda problem var. Amma bundan ötürü dünyanın böyük dövlətləri var. Sənaye ölkələri var. Həmin o zəngin ölkələr var. Biraz əvvəl danışırdı. 28 trilyon illik ümumi daxili məhsul olan ABŞ var. 19 trilyon ümumi daxili məhsul olan Avropa Birliyi var. Bunlar dura-dura. Azərbaycanın nəyinə yaraşır ki, Azərbaycan əhalisinin yarısı yoxsulluq həddində yaşayır? 30 ölkəyə sponsorluq edəcək Azərbaycan. Onların mövcudluğunu biz qurtaracaq. Bizə mi qalıb? Bizim o qədər qüdrətimiz var. Bizim o qədər pulumuz var. Nədən ötürdü bunun hamısı? Azərbaycan hakimiyyəti hər şey görüntü xatirinə edir. Baxın, hər şey. Bundan əvvəl bir neçə il bu qoşulmayan dövlətlər hərəkatına sədrliyə elədi İlham Əliyev. Azərbaycanın pulları axdı getdi həmin o yerdə qalmış ölkələrə. Əvvəzində nə oldu? Bir il İlham Əliyevin sədrliyini uzatdılar və burada bir neçə tədbir keçirdiyib, ASTV-lərdən xalqa göstərib, sadə, alternativ informasiyaya çıxışı olmayan insanları öz aləmlərində aldatdılar ki, Azərbaycan dünya gücüdür, 80 ölkəyə biz yardım edirik və düşünmürlər ki, həmin o lap sadə, alternativ informasiyaya çıxışı olmayan insan baxır soyuducusuna, baxır süfrəsinə, baxır cibinə, gündəlik aylıq qazancına və sual vermirmi ki özünə, mənim nəyimə yaraşır 80 ölkəyə yardım eləmək, nəyin xatirinə, sənin ambisiyan təmin olunacaq, egon sığallanacaq, kimlərsə sənə tərif deyəcək, yaxud da onları yığıb gətirib burada hansısa bir beynəlxalq tədbirdə yalancı, saxta göstəri yaradacaqsan ki, Azərbaycan bu qədər ölkəyə öz sözünü çatdıra bilir. Onların hamısı əgər hətta Azərbaycan kimi kiçik ölkənin əlinə baxacaqsa, o dövlətlərin dünya siyasətinə hansı təsir olacaq ki? Və ümumiyyətlə Azərbaycanın ona hansı ehtiyacı var axı? Yaxud indi bu diktaturaları çağırırlar bura. Birinə zavod tükürlər, birinə bank krediti verirlər, birinə sərmayə qoyurlar, birinin cibinə pul qoyurlar. Nə qədər absurd. Biz nə vaxta qədər Azərbaycanın sərvəti belə avanturist layihələrə gedəcək yaxud. Biz yadımıza salalım, əziz həmvətənlər. Bax, bir müddət Azərbaycan hakimiyyətinin
ölkəni idarə edənlərin, hakimiyyət deyəndəki bir qrup adamdır da, başına möhkəm girmişdi bu Eurovision müsabiqəsində yer tutmaq. Yadınıza gəlir, burada bu Crystal Hall, nə bilim, böyük yerlər, kişilər Azərbaycana bir min müsibətlə gətirdilər o Eurovision Azərbaycanda keçirildi. Burada adamlar həbs elədilər. Yarım milyarda qədər pul getdi Azərbaycanın Eurovision müsabiqəsindən ötürü. Ondan sonra Avropa oyunları dəbi başladı. 7-8 milyard dollar Azərbaycanlıların boğazından kəsilib həmin o Avropa oyunlarına xərcləndi. İndi deyirlər ki, Avropa islamofobdur, İslam düşməndir, türkofobdur, Azərbaycana fobdur. Avropanı az qala elan eləyiblər düşmən. Yaxşı, bu düşmən idisə, sən bu millətin 8 milyardını niyə Avropa oyunlarına xərclədin? Niyə görə bu Eurovision üçün yarım milyardı xərclədin? Axı sən öz vətəndaşının o əlil müavinətdə belə əl uzadırsan. O Qarabağı dişi ilə, dırnağı ilə azad eləmiş veteranı 80 manatla yola verirsən. Bu qədər öz millətinə xəsissən. Amma deməli, MDB oyunları bizdişdir. Formula 1 lənətinə keçmişik, qurtara bilmirik. Yenə də gələcəklər. Yenə də Azərbaycanın 100 milyonlarla manatı gedəcək ondan ötürü. İslam oyunları bizdişdir. Hər yerin oyunları bizdişdir. Tək oyun olsun. Tək gözdən pərdə asmaq olsun. Müxtəlif forumlar, diyalog platformaları. Yaxşı, sən öz millətinlə diyaloga getmirsən. Hansı diyalog platformasından danışırsan? Dünyanın o başının güya dərdini çəkirsən. Güya dünyanın o başına ədalət aparacaqsan. Hansı humanizmlə danışırsan sən? Güya ki, ada dövlətlərin dərdinə qalmaq. Nəymiş bu? Humanizmdir də. Ada dövlətlərin dərdinə qalmaq. Birinci qrup əlili, Famil Xəlilovu, əlləri heç biri işləməyən, iflic olan Famil Xəlilovu, Şərriyev aparıb basıblar həbsxanaya. Ölkənin ən intellektual bacarıqlı insanlarını, vətəndaş cəmiyyətinin nümayəndələrini, jurnalistlərini, Qarabağ qəhrəmanı Tofiq Yaqublunu aparıb şərriyib həbs eləyiblər dördüncü dəfə. Hansı humanizmdən danışa bilərsiniz? İşgəncəni dövlət siyasətinə çevirənlərin humanizmdən danışmağa hansı haqqı var? Bütün bunların hamısı, əziz həmvətənlər, biləsiniz ki, ucuz şöhrətpərəstlik üçün edilir. Azərbaycanda alternativ informasiyaya çıxışı olmayan sadə insanları aldatmaq məqsədi ilə edilir. Hə, bir də qlobal məqsədi də var. Nədir? Dünyadakı avtoritar rejimləri dəstəkləmək. Baxın, coğrafiyasına baxın, Azərbaycana gəlib gedənlərə baxın. Lukaşenko gəlib gedir, İmam Əli Rəhman gəlir. O gəlib gedir, Türkmənistan rəhbəri gəlib gedir. O gedir, Kongonun, deməli, 40 illik prezidenti gəlir. Dünyanın harasında bir avtoritar rejim varsa, 30-40 il kresloya yapışmış bir dövlət başçısı varsa, Azərbaycan hakimiyyətinin sevimlisidir. Onlarla biz ünsiyyət qururuq. Həmin bax bu qeyri-demokratik dövlətlər dəstəklənir. Rusiyaya mesaj verilir ki, onların ətrafında o təklənməməkdən ötürü bufer zona yaradılmağına öz tövbəni verir Azərbaycan hakimiyyəti və öz aləmində özünü də dünyaya təqdim edir ki, güya mən də sizə pisliyə eləyə bilərəm, məndən əl çəkin. Baxın, həmin bu ada dövlətlərini qorumaq üçün fond yaradacağını bəyan elədiyi çıxışında İlham Əliyev Dünya Birliyinə müraciət edir ki, gəlin biz gələcəyi düşünəyim, bir-birimizə ittihamı dayandırağın. Əslində söhbət budur. Bir-birimizə ittihamı dayandırağın. Yəni, nəyi nəzərdə tutur? Azərbaycandan demokrat istəməyin. Azərbaycandakı korrupsiyanı dayandırmağı tələb eləməyin. Onu tənqid eləməyin. Azərbaycandan demokratik seçki, insan haqları tələb eləməyin. Mən də o zaman neokolonizmlə mübarizə aparmaram. Ola bilsin ki, Fransanın daxilindəki ərazilərin dəstəklənməsindən imtina eləyərəm. Həmin o ada dövlətlərin müdafiə olunması, onun üçün fondun yaranması özü də beynəlxalq aləmə özünə məxsus bir rüşvət jestidir. Çünki əslində onu böyük dövlətlər eləməlidir və eləyirlər. Onsuz Azərbaycansız da onu eləyəcəklər. İmkan verməyəcəklər ki, həmin o ada dövlətlər tutaq ki, okeanın suyunun qalxması nəticəsində müəyyən bir təhlükə yaşasınlar. Bəşəriyyət nədən ötürdü? Beynəlxalq qurumlar nədən ötürdü? Əslində bu COP29-lar nədən ötürü keçirilir? Əlbəttə ki, böyük dövlətlər, inkişaf eləmiş ölkələr. Onu da kim eləyəcək? Azərbaycanın dostları eləməyəcək, onu nə Belarus prezidenti Lukaşenko eləməyəcək, nə Kongonun diktatoru eləməyəcək. Onu əlbəttə ki, dünyanın qabaqcıl demokratiyaları eləyəcək, onları xilas eləyəcəklər. Azərbaycan hakimiyyəti həm də bu fond yaradaq deməklə onun mesajını verir o dünya dövlətlərinə ki, mən də Azərbaycan xalqının boğazından kəsilmiş o milyardların bir qismini bura yönəldərəm, amma mənlə işiniz olmasın, məndən demokratiya tələb eləməyin. Burada
həssas yanaşmalı olan məsələ Azərbaycan xalqıdır. Azərbaycan xalqının səsi çıxmalıdır hər yerdə. Necə olur ki, deyəndə ki, uşaq pulu verilsin, yeri gəlmişkən, tam ciddi şəkildə, mən özüm də buna inana bilmirdim ki, doğrudan bunu demək olar. Deməli, Azərbaycan parlamentinə bu hökumətin təyin elədiyi deputatlar durub danışıblar ki, uşaq pulu tələb edənlər xarici qüvvələrin adamlarıdır, antimillidirlər. Millətə xəyanət edirlər. Təsəvvür edirsiniz, əziz həmvətənlər. Görün, bu adamlar özlərini nə qədər məsuliyyətsiz və cəzasız hiss edirlər ki, o cümlədən sizin ictimai rəydən asılı olmadıqlarına o qədər əmindirlər ki, uşaq pulu istəyənləri dövlətə xəyanətdə itham edirlər. Bəli, sən uşaq pulu üçün fond yaratmırsan. Əlillərin rehabilitasiyası üçün fond yaratmırsan. Qazilər orada intihara sürüklənir, onlar üçün sən fond yaradıb onların problemlərini həll eləmirsən. Hara baxırsansa, şəhid ailələrinin çıxdığı daxmaları görürsən. Onlar üçün sən fond yaratmırsan. İşsizliyi aradan qaldırmaq üçün fond yaratmırsan. Ölkədə real iqtisadiyyat yaratmaq üçün, o gözdən pərdə asmaq yox, real iqtisadiyyat yaratmaq üçün fond yaratmırsan. Amma 30 ölkəni Azərbaycanın pulları ilə dəstəkləyəcəklənmiş. Ona görə də hesab edirəm ki, bu da növbəti gözdən pərdə asmaq siyasətidir və Azərbaycan xalqı tərəfindən çox sərt şəkildə tənqid edilməlidir.